Dubai vlogunun ikinci gününə xoş gəlmisiniz. Biz yuxudan durduq, endik səhər yeməyi yeyək. Bu vlogun part 1 hissəsində yorumlarda mən təkrar anladım ki, bizim millət bir qadının öz ayaqları üstə duraraq nəsə etməyinə çox da inana bilmir. Amma nəysə, Allah hamının ürəyinə görə versin deyirəm və sizə danışım Miracle Garden'dan. Giriş uşaqlar üçün pulsuz, böyüklər üçün bir nəfər 50 manat idi. Biz 150 manat ödədik və girdik. Dəyərdi qəpiyinə qədər, çünki hər gördüyünüz bitki, gül təbii idi və çox heyrətamiz bir mənzərə var idi. Xeyli videolar, şəkillər çəkdirdik hər tərəfində. Əsas da anam, çünki mənim anam gülçüdür, çox sevir gülləri. Və gəldik otelimizin yanına. Bizim otel Business Bay-də yerləşdiyi üçün, demək burada necə anadır, arxada uşaq öz üçün oynayıb da poz verir. Nəysə, gəldik burada biraz yeridik, sonra Meduza adlı bir restoran var idi. Gəldik orada çox dadlı bir yemək yedik, poz verdik və getdik otelə.